Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12.00 olan buraxılış efirdədir. Studiyada Leyla Akbarovadır. Kürdistanda koronavirusa 6 yeni yoluxma halı qeyd alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsində stopco.gd biraz bundan əvvəl yenilənib. Web səhifədəki məlumata əsasən bu vaxt üçün Kürdistanda koronavirusa 1137 yoluxma halı təsdiqlənib. Daha 2 pasiyent sağalıb və bununla da sağalanların ümumi sayı 922-ni təşkil edir. Bununla yanaşı xaricdən müalicə edilmək məqsədi ilə 41 Kürdistan vətəndaşı ölkəyə gətirilib. Koronavirusdan ölkədə bu vaxta dək 16 pasiyent həlak olub. Karantin rejimində 6439 nəfər qalır. 326 nəfər isə stasionarda müşahidə altındadır. Qardabani Munisipalitetinin kəndlərində COVID-19-la əlaqədar genişləndirilmiş testlər bir neçə gün bundan əvvəl başladılıb. Qardabani ümumilikdə 46 yoluxma halı təsdiqlənib, onlardan 28-i Qaracalar kəndində qeyd alınıb. 3 nəfərin yoluxma mənbəyi hələ də naməlumdur. Dünən ölkədə qeyd alınan 14 yeni yoluxma halından ikisi Qardabani Munisipalitetinə qeyd alınıb. Artıq 5-ci gündür ki, Qaracalar kəndi bağlıdır. Kəndə hüquq mühafizəçilər 24 saatlıq rejimdə işləyirlər. Yerli sakin İçinlərin termoskrininqə aparlar və onlar tibbi yoxlamadan keçirlər. Georgi Şakaraşvilinin işi ilə əlaqədar məhkəmə bugün 11 nəfər barəsində seçilmiş həbs qətimkan tədbirinə yenidən baxılması məsələsini müzakirə edəcək. Qrup şəklində zorakılıq və qanunsuz azadlıqdan məhrum etmə maddələri ilə saxlanılan 17 nəfərdən yetkinlik yaşına çatmayanların işinin ayrıca baxılmaq məqsədi ilə ayrıldığı üçün bugün yetkinlik yaşına çatanların qətimkan məsələsi müzakirə ediləcək və yetkinlik yaşına çatmayanların məhkəməsi isə iyulun 31-inə təyin ediləcək. Təqsirləndirilən şəxslərin vəkillərinin bir hissəsi məhkəmənin onları müdafiə etdiyi şəxslərə yönəlik qeyri-həbs tədbirini seçəcəyi ilə bağlı gözləntisi yoxdur. Lakin buna baxmayaraq, yenə də girovdan istifadə vasitəçiliyi ilə müraciət edəcəklər. Zərər çəkmiş tərəfə gəlincə isə Şakaraşvilin ailəsi həbs qətimkan tədbirinin qüvvədə qalmasını tələb edir. Çünki təqsirləndirilən şəxslər istintaqla əməkdaşlıq etmirlər və onların gizlədilməsi təhlükəsi mövcuddur. Ailə Toyota markalı avtomobildə əyləşən şəxslərə yönəlik ittihamın qəsdən adam öldürmə maddəsi ilə irəli sürülməsini yenə də tələb edir. 8-ci gündür ki, xilas edicilər 13 yaşlı yeniyetməni axtarırlar. O, iyulun 18-də Mestia Munisipalitetində evdən velosipedlə çıxıb və bir daha geri qayıtmayıb. Xilas edicilər onu Svanetidə, həmçinin Qaradəniz sahilin zolağında Anaqliya, Qanmuxuri, Ureki və Kobuletidə axtarırlar. Xilas etmə əməliyyatları zamanı müşahidə kameralarının kadrlarda götürülüb, prosesə dronlarda qoşulub. Yorgi Vaşadze və Tako Çarkviyanın güc birlikdədir. Müxalifət birliyini tərk edib etməyəcəkləri bugün məlum olacaq. Bugün həmçinin onların seçkilərlə bağlı hansı planlarının olması və yeni ittifak yaradıb yaratmayacaqları da məlum olacaq. Prezident seçkilər öncəsi 2018-ci ildə yaradılan müxalifət birliyini hansı taleyin gözlədiyi naməlumdur. İlk başdan güc birlikdədir birliyi parlament seçkilərinə vahid majoritar və proporsional siyahı təqdim etməyi planlaşdırırdı. Lakin Tako Çarkviyanın sabır Talon majoritarlığına öz namizədliyini irəli sürməsi və həmçinin onun tərəfindən Georgi Vaşadzenin baş nazirliyə namizədliyinin qaldırılmasından sonra birlik daxilində narazılıq yaranıb. Birliyə daxil olan 8 partiyanın birlikdə qalıb qalmayacağı da hazırda nəməlumdur. Milli hərəkatdan isə bildirilir ki, güc birlikdədir, daha da genişlənəcək. Lakin parlament seçkilərində blok olaraq təmsil olunub olunmayacaqları ilə bağlı qərar verməyiblər. Bu siz 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.